Tətbiq edilən təzyiqdən sonra Azərbaycanın reaksiyası çox normal və dayanıqlı oldu. Və müəyyən qədər anlaşıldı ki, Azərbaycana təzyiq etməklə Ermənistana yardım etmək funksiyası rahatlıqla həyata keçirilə bilməyəcək. Azərbaycan öz dayanıqlığını göstərdi. Digər tərəfdən, təbii ki, onlar anlayırlar ki, bu qədər təzyiq Azərbaycana münasibətdə, istər Qərb Vaşinqtondan gələn təzyiq, bunun nəticəsi olmayacaq, həm də ki, bu bizi müəyyən qədər Rusiyaya yaxınlaşdıra bilər. Onlar bizə bildirdilər ki, siz İran deməli ərazisindən Naxçıvana birləşmək istiqamətində addımlar atırsınız. Və biz də arqumentimizi öncədən izah etmişdik. Biz bildirmişdik ki, biz Azərbaycan əsas hissəsi ilə Naxçıvanla əlaqə qurmaq istəyirik, Naxçıvan eksklavı ilə. Və orada problem var. Problem bizlə bağlı deyil. Problem əslində qalanda nəzarətlə bağlıdır. Ermənistanın cənubundan keçən xətt üzrə və o nəzarət Moskva və İrəvan arasında olan məsələdir. Və İran variantı bizim üçün alternativdir. Onlar da, amerikanlar da yaxşı anlayırlar ki, bizim üçün İran marşrutu bu alternativdir və elə də arzu olunan deyil. Və bu baxımdan onlarda belə bir illüziya, bəlkə də istək ola bilərdi ki, biz özümüz Rusiya ilə bu məsələni müzakirə edə bilərik. Lakin biz bu məsələyə görə Rusiya ilə münasibətlərimizi pozmaq deməli fikrində deyil. Biz hesab edirik ki, bu məsələ İran və Moskva arasındadır və əgər Ermənistana kömək etmək istəyirsə, onda bu istiqamətdə Ermənistana doğru şəkildə yardım etməlidir. Və bu prosesdə onlar nəyi müşahidə etdilər? Onlar gördülər ki, Brüssel prosesində də dinamika yoxdur, Moskvada da görüşlər keçirilmir, Ermənistan da bizim təzyiqimizə cavab verir və bu yaxınlarda bilirsiniz ki, bu yaxınlarda deyəndə bugün də Alin Simonyanın bir açıqlaması olmuşdu. Orada pozitiv elementlər var sözsüz ki. Və bu baxımdan Azərbaycanı itirməmək zərurətdə var və Azərbaycanın münasibətləri yersiz yerə pozmamaq zərurətdə var. Mən Amerika Birləşmiş Ştatlarının davranışında bu modeli görürəm. Çünki məsəl üçün, 97-ci düzəliş əsnasında Azərbaycana təzyiq etmək xətti nə dərəcədə nəticələrə səbəb ola bilər? Biz bilirik ki, 92-ci ildə azadlığa dəstək aktına daxil edilib təmin müddəyə və o zaman bizim torpaqlarımız işğal altındaydı. Şu artıq işğal olunmuş ermənilər tərəfindən. Bu, böyük bir ədələtsizlik. Sonra isə onların maraqlarına uyğun olduğuna görə 2001-ci ildə onlar mövqələrini dəyişdilər. Çünki onların bizə ehtiyacı var idi. Bizə ehtiyacın olması ona dəlalət edir ki, bizdə bir güc var. Onların bizə münasibətdə çox agresiv, çox əndazidən kənara çıxan addımlar ata bilməzlər. Bu bizim geosiyasi çəkimizlə bağlıdır. Və biz Amerika Birləşmiş Ştatları üçün Cənubi Qafqazda problem yaradan bir dövlət deyil. Və prinsipcə, əgər biz Amerika Birləşmiş Ştatlarının qərbin ümumi məfkürəsində nəzər salsaq, biz görərik ki, onlar istəyirlər ki, Rusiyanın Cənubi Qafqazda nüfuzu azalsın. İkinci Qarabağ müharibəsindən sonra Rusiyanın Cənubi Qafqazda nüfuzu tədricən azalır. Bəli, sürməli kontingent 2023-də daxil oldu, amma 2025-ci ilə kimi onlar bizim ərazimizi tərk edəcəklər. Bizim torpaqlarımızı işğaldan azad etməyimiz Ermənistanla sülh müqaviləsinin imzalanması üçün mümkün şərait yaradır. Eyni zamanda Türkiyə ilə Ermənistanın münasibətlərinin normallaşması üçün də imkanlar yaradır. Bütün bunların məcmur şəklinin nəticəsi Rusiyanın regionda zəifləməsinə gətirib çıxaracaq. Və bunun lokomotivi Azərbaycanın atdığı adımlardır. Bu baxımdan mən hesab edirəm ki, real politik dəyərləri üstündür. Və Amerika Birləşmiş Ştatları da bunu nəzərdə saxlayır. İndi aramızda hansı çərçivə müqaviləsi imzalana bilər? İndi Alin Simonyan deyir ki, Azərbaycan iradə göstərsə 2 həftəyə nəsə imzalanmaq olar. Amerika Birləşmiş Ştatları da hansısa bir çərçivə müqaviləsi imzalanmasını bizim aramızda istəyə bilər. Amma biz baxmalıyıq ki, o çərçivə müqaviləsində hansı prinsiplər olacaq və biz prinsipləri necə anlayırıq? Əgər biz nəsə imzalasaq, o da o sənəd şərt deyir ki, dövlət birinci şəxslər deməli, səviyyəsində imzalansın. O, bizim xaricilər nazirləri də onları həmin sənədi imzalaya bilərlər. Və belə bir şəraitdə biz elə bir çərçivə sənədi imzalamalıyıq ki, prinsiplər ətrafında tam aydın təsəvvürümüz olsun. Məhələ gəlir ki, indiki məhələdə bizim təsəvvürümüz tam aydın deyil. Məsəl üçün, Almatı deklarasiyasına əsasən ərazi bütövlüyünün qarşı şəkildə tanınması. Burada bir problemi yoxdur. Amma Ermənistanın ərazi bütövlüyü özündə nəyə etibar edir? 29,8000 kvadrat kilometrli ərazi hüdudlarının nə daxildir? Bizim bu istiqamətdə böyük şübhələrimiz var. Sənədimiz delimitasiya olunmayıbdır. Və mən hesab edirəm ki, biz çərçivə sənədini imzalayanda Zəngəzur koridorunun gələcəyi ilə bağlı da müəyyən bir təsəvvürə malik olmalıdır. Təsəvvür olsun ki, hələ ki, bu təsəvvür yoxdur. Bu baxımdan imkan var, gələn siqnallar pozitivdir. Amerika Birləşmiş Ştatları reallığı nəzərə alır, amma lazımdır ki, biz qarşı tərəfdən də bir iradə görək.